Avtosistemde aprel ayının 15-dən 30-una kimi Audi Volkswagen avtomobilləri üçün endirim günləri başlayır. Bütün Audi Volkswagen hissələrini 15-20% endirimlə əldə edə biləcəksiniz. Audi A4, A5, A6 avtomobilləri üçün alışdırma şamı 12 manat deyil, cəmi 8 manata. Volkswagen Touareg 3-6 mühərriklər üçün yağ süzgəci 15 manat deyil, cəmi 10 manata. Volkswagen Golf, Jetta, Passat avtomobilləri üçün yağ radiatoru 125 manata deyil, cəmi 100 manata. Üstəlik, bütün ehtiyat hissələrini U-kart, 1-kart, tam kart və avtosistem daxili fəst kredit sistemi ilə də əldə edə bilərsiniz. Avtosistem sizi düşünərək.